Salam əziz izləyicilər, bugünləri kəndə, bağımıza, bağ evimizə gedirik. İstədim bu yolun gözəlliklərini sizlərlə paylaşım. Azərbaycanın gözəl güşələrini sizlər də tanıyın. Artıq bağ evimizə çatmışıq, bura bizim bağımızdır. Bağımızın gözəlliklərini siz də görün. Görün necə gözəl bizim bağımız var. Ağaçlarımıza, meyvələrimizə baxa bilərsiniz. Bu bizim gilas ağacımızdır. Həqiqətən də yay fəslində bağın çox gözəl meyvələri olur. Baxa bilərsiniz. Çox ləzzətlidir bizim gilaslarımız. Bu qırmızı gilansdır, gilanar. Bu da bizim bağımızın moruqlarıdır. İnşallah bağımızın moruqlarından da yığıb moruq kompotu, moruq mürəbbəsi hazırlayaram, baxarsınız. Bu da bizim bağımızın qızıl gülləridir, bir-birindən gözəl, rəngarəng. Güllərimiz görün necə gözəl açıbdır. İnsana çox gözəl xoş əhval ruhiyyə bəxş edir. Həqiqətən də bağın öz ləzzəti var. Gözəl kəndimizin havası, suyu təmiz. Burada bizim məhləmizin laləsidir. Çox gözəldir. Həqiqətən də bir-birindən gözəl çiçəklər. Təbiətin gözəlliyi, daha da gözəlliyidir. İndi isə biz çayın qırağına gəlmişik. Kəndimizin gözəl çayıdır. Hər iki tərəfdən dağla əhatə olunubdur. Bu da körpüdür. Çayımız biraz yağışlar yağdığı üçün biraz rəngi tam açıq deyil, amma həqiqətən də necə olursa olsun, insana çox xoş əhval bəxş edir. İndi isə uşaqları çayın qırağına gətirdim ki, çayın təmiz havasını qəbul eləsinlər. Uşaqlar oturub seyr edirlər belə gözəllikləri. Əzləyicilər, bir daha çox sağ olun. Sizlər də baxıb izlədiyiniz üçün, öz dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirəm.